Axşamı sıyır TikTok izləyicilərim. Dostlar, bu ev magistral yolla arası 100 metr deyil, 50 metrdir. Sənəddəki kupça, xüsusi mülkiyyət fərdi yaşayış. Bundan o tərəfə sənədi yoxdur. 2 tam, 10.5 10.5 sotun içindədir, 4 otaqdır. Su, işıq, qaz daimi deyil, kombi sistemi var, internet xətti var. Gəl bir dənə podvalı göstərim. Binə çək zəhmət olmasa. O deşiyi də çək. Oradan bütün otaqların altına keçmək olur. Bak orada. Nə buradan da götür. Həyətinə də ki 20 dənə adam yerləşir. Amma 4-5 dənə maşın yerləşir dostlar. Bir dənə də evin qabağını buradan gəl. Gəl, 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 gəl. Bir dənə tam götür. Dostlar, baxın sizə bir dənə söz deyim. Zabrat, Məhəmmədi, Maştağa, Savalan. Bu dörd əraziden ev axtarsanız, ilk öncə mənim adım İsmail'dir. Yazırsınız İsmail Mahir, Zabrat Məhəmmədi, Sabunçu, Maştağa, Savalan. Zəng edirsiniz mənə. Mən sizə bir dənə çiçək kimi ev verirəm. Ömür boyu da canıma dua edirsiniz. Pilləkanları gördünüz enli. Bir dənə buranı da çək. Magistral yolun qırağıdır dostlarım. Yaxınlaşdırma, yaxınlaşdırma da. Özləri sonra gəl məndən icazəsiz gəlib alırlar. Deməli dostlar, oxşun bu ərazilərə gəldiniz, məndə evlər var. Ən ucuzda mən alacağım siz evləri. Yer laminatdır. Qapılar rus qapılardır. Bir dənə uzaqdan buranı götür. Rus qapılardır. Şüşə buradan o tərəfi göstərmir. Baxın nədən düşür. Çiçək kimi. Təmiz taxta. Aydı bax bunlara baba. Bunlar da puldu ya. Bak bunun adi bir dənəsi 30 manatdır. Bunun var elə beləsi, rəngsiz zadı, adi hamıda olanlar. Onlar 5 manat, 6 manatdır. A qapı. Bundan super görsənir. Gəl bura girək. Zal. Bir dənə oradan kuruq vur. Aboy görürsünüz. Aboy sadədir. Sadədir. Amma 45 manatdır qiyməti. 45 manatdır. Qəşəngdir. Gəl. Ora zal edir. Bura birinci yataq otağıdır. Bir dənə belə götür, çıx. Aç oranı göstər. Bax dostlar, burada ikinci yataq otağıdır. Buradan da bax qardaş. Bax, o bir dənə maşın tez götür. Nömrəsinə kimi. Bir dənə də yaxınlaşdır. Bas nə? O neçədir? 217 nömrəli marşrutdur. Dostlar, 217 nömrəli marşrut. Evin yanından keçir. Bəxtimdən özdə haçan ev çəkmirəm buradakı evləri. 217 keçir. Ki sübut da qardaş. Bu da üçüncü yataq otağı. Dostlar evdə üç yataq otağı var. Bir zal var. Dörd otaq da aç oranı da göstər. Kafeylər. Buranın kafeyi çox yaşaydı. Yaxşıdır gəl. Dörd otaqdır. İki tam onda beşin içindədir. Sənət kupçadır. Əkinçi məkinçi deyil də. Xüsusi mülkiyyət fərdi yaşayış. Bura böyük zalıdır. Kunası. Kunası. Kunanı açtın çıktım balkona. Dostlar, evimizin kıymeti 77 bin manattı. Real alıcıya, real alıcı. Gelsin 5 aşağı 5 yukarı vererek geçsin. Adı boyat.